Selam aziz beşinciler. Bugünkü mevzumuz uzunluk vahitleridir. Bugün biz uzunluk vahitlerini izah edeceğiz ve bazı soruları da cevaplandırasıyız ki siz mektep derslerinden geri kalmayasınız ve oradaki tavşırıkları işleyebilirsiniz. Demek bizim baktığımız mevzu sizin derslikte 135. sayfadır. Bu mevzunu izleyerek orada olan diğer tavşırıkları da yazmanızı size tavsiye ederim. İlk önce bu mevzunu başa düşmek için böyle bir model çektim. Yani uzunluğu 1 metre olan bir düz bucaklı çektim. Ve hemen düz bucaklını 10 hisseye ayırdım. Ve her bir hisse 1 desimetredir. Bunu xətkeşin köməklə etmişik. Biz uzunluq vahidlərini ibtidai sinifdə keçmişdik və həmin keçdiyimiz bilgiləri də bir daha bugünkü gündə aktivləşdirmək lazımdır. Yəqin ki, biz bilirik ki, 1 metrdə 10 desimetr yerləşəcəkdir. 10 hissəyə ayrılıb, yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10 hissəyə ayrılıbdır. Və ayrılan hər bir hissə hissənin uzunluğu isə 1 desimetrdir. Buradan belə bir nəticəyə gəlmək olar ki, əgər biz desimetrdən metri bitirmək istəyiriksə, deməli 10 desimetrimiz 1 metr eləyəcək. Yəni əgər bizdə misal üçün 30 desimetr verilirsə, 30 desimetr verilirsə, hər 10 desimetrimiz 1 metr eləyəcəyinə görə, yəni bunu belə yaza bilərik, 10 desimetr üstə gəl 10 desimetr, üstə gəl 10 desimetr və hər 10 desimetrimiz 1 metr eləyəcəyinə görə 1 metr, üstə gəl 1 metr, üstə gəl 1 metr və bu da cəmi 3 metr olasıdır. Belə bu şəkildə ayırıb desimetrdən metrə keçə bilərik, amma digər tərəfdən biz desimetrdən metrə necə keçə bilərik? Yəni, burada yuxarıda bir keçid qaydaları var. Bu keçid qaydalarına siz diqqət yetirsəz ki, əgər biz kilometrdən metrə keçmək istəyiriksə, minə vurulmalıdır. Belə bir cədvəl var, yəni bu sizin dərslikdə də var, həmin dərslikdə baxa bilərsiniz. Əgər biz kilometrdən metrə keçmək istəyirsək, minə vurmalıyıq və metrdən, belə deyək, desimetrə keçmək istəyirsək, ona vurmalıyıq. Desimetrdən santimetre keçmək istəsək ona vurmalıyıq, santimetrdən də millimetre keçmək istəsək ona vurmalıyıq. Amma belə deyək, əksinə olaraq biz desimetrdən metrə keçmək istəyiriksə ya 0,1-ə vurmalıyıq ya da ona bölməliyikdir. Həqiqətən də biz 30-u ona böldüyümüz zaman birbaşa olaraq 3 metr ala bilərdik. Yəni 30 desimetrimizdə 30-u bölsəydik biz ona, o zaman 3 metr olasıydı. Və digər tərəfdən 0,1-ə vurma var. Yəni, əgər biz 30 desimetrdən biz metrə keçmək istəsək, o zaman 30-u vurmalıydık 0,1-ə. Və 0,1-ə vurduğumuz zaman biz bilirik ki, ədədi 0,1, 0,1, 0,1-ə vurduğumuz zaman vergül, belə deyək, tamdan sonraki rəqəm sayı qədər sola gələcək. 30-da vergülümüz yoxdursa, biz demişdik ki, əgər 30-da vergül yoxdursa, yəni bu 30-da olan 0-dan sonra bir vergül var və ondan sonra da nə qədər istəsək 0-larımız var demişdik. Həmin bir vahid sola keçirsək 3 eləyəcək, ya da ki, adi qayda alt-alta vurma ilə, yəni 30 vurulsun, 0,1 yazıb adi qayda, 1-i 0-ə vurduğumuz zaman 0, 1-i 3-ə vurduğumuz zaman 3, 0-0-ə vurduğumuz zaman 0 və 0-i 3-ə vurduğumuz zaman bu da 0. Toplasaq 0, 3, 0 və vergüldən sonra bir rəqəm olduğumuza görə buradan bir rəqəm ayırsaq 0, 3 yazılmaz, yəni sadəcə 3 yazılar, 3 metr olacağını görə bilərik. Burada mən sizə nəyi izah etmək istəyirdim? Mən sizə onu izah etmək istəyirdim ki, məhz niyə desimetrdən metrə keçərkən 0,1-ə vurulur? Burada əvvəlcədən qurduğumuz modeldə belə görsənir ki, hər 1 metrdə 10 desimetr var və hər bir desimetr metrin 10-da 1-idir. Yəni, 1 desimetrimiz 1 metrdir. Yəni, bir hissə, belə deyək, modelin bir hissəsi bütün modelin hissəsinin 10-da 1-idir. Yəni, 0,1-i. Məhz ona görə də
Bir daha hatırladık ki eğer biz desimetreden metre geçmek istersek ya 0,10'da 1'e vurmalıyız ya da 10'a bölmeliyiz. Her ikisi eyni neticeni verecek. İndi ise orada olan tapşırıkların bazı numunelerine bakalım. Burada böyle bir tapşırık verilip ikinci tapşırığın birinci sualı 3 tam yüzde 25 metri diye ki hem metrele hem desimetrele hem de santimetrele ifade edin. İlk önce 3 tam yüzde 25 metre verilip demek bunları ifade edersek metrele metrele ifade olunuktur artık. Desimetre ve santimetrele ifade edin. Biz de cetvelde görsendiği gibi biz eğer metreden desimetre geçmek istesek metreden desimetre geçmek için ona vurulmalıdır. Ve bu ifadeni ona vurarak, ona vurduğumuz zaman onluk kesri, ona, yüze, mine vurduğumuz zaman kesirde olan virgül, yani onda, minde, onda, yüzde, minde olan sıfırların sayı kadar salak içeriydi. Yani halihazırda bizim 3'ten yüzde 25, 25'te olan virgülümüz bir vahit salak geçerek olası da 32 tam onda 5. Yani bir daha diyelim. Evvelce virgülümüz buradaydı. Bir vahit sağa geçecek. Olacak 32 tam onda 5. Veyahut da alt alta vurma kaydasından da biz bunu vurup cevabı tapabiliriz. Bu oldu artık desimetre. Nöbeti merhalede 3 tam yüzde 25'i 25 metre. Biz santimetre geçersek. Bak burada dikkatli olur. Eğer biz bir başa metreden santimetre geçmek istesek iki cüret emel aparabilirik. Bir metreden desimetre geçerek sonra desimetreden de santimetre geçerek onun için 3 tam yüzde 25'i vurarak ona bu eder 32 tam onda 5 desimetre ve bundan sonra 32 tam onda 5 desimetreden de santimetre geçmek için desimetreden santimetre geçmek için bir daha ona vurmak lazımdır. 32 tam onda 5 onda 5'te bir daha ona vurarak ve ona vurduğumuz zaman virgül bir daha sağa geçer. Olası da 325 santimetre. Veyahut da ki cedvele bir bağlıca dikkatle baksak burada ne baş verir? Yani cedvelde ne görsenir? Cedvelde o görsenir ki eğer ben metreden bir başa santimetre geçmek istesem yani metreden bir başa santimetre geçmek istesem o zaman metreden desimetre geçmek geçmek istediğim için bir defa ona vurulacak ve desimetreden santimetre geçmek istediğim için de bir defa ona vurulacak. Yani bu 10'dan bak buradaki 10'un hasili 107. Bu da o demektir ki eğer ben metreden bir başa santimetre geçmek istedimse demek ki 100'e uğrasayım. Veyahut da ki geri santimetreden bir başa ben metre geçmek istedimse ya 0'dan %1'e vurmalıyım ya da 100'e bölmeliyim. Buna da dikkat edebilirsiniz. O zaman o aslında 3 tam %25 metre beraber 3 tam %25 vurulsun 100. Yani 100'e vurduğum zaman virgül 2 vahit sağa gelecek. Demek ki 325 santimetre olasılığı. Yani bir başa keçidleri de bilmeyiniz sizin için büyük bir efekti olasılığı. Dördüncü tapçılıkta böyle bir sualımız var. Birinci sualdı. 3 kilometre 450 metre metreyle ifade edindir. Bu suala da bakalım. Metre ifade edin diye. 450 metre olduğu kimi kalacak. Biz sadece 3 kilometre metre çeviresek. Kilometreden metre geçmek için mine vurmak lazımdı. Biz sadece 3 kilometre 3'ü vurarak mine üste gel 450 metre. Bak burada üste gel işaresi yazılıydı. Yani burada ihtiyaç yoktu. Ama burada sonradan biz toplayacağımıza göre üste gel işaresi yazmak mecburiyetindeyiz. Yani bazen uşaqlarımız üstəgəl işarəsi yazmır və sonda cavabı səhv alırlar. Demək ki 3000 üstəgəl 450 olasıdır. Bunu elə aşağıdan yazıb daha rahat görsənsin. Bu da təbii ki 3450 metr olasıdır. Bu tapşırıqda ait farklı bir neye bakar? Burada deyir ki 13 kilometre 40 metri kilometre ifade edin. Yani orada sütun tapşırıqlar verilir. İkinci sütunun sonuncu tapşırıqıdır.
13 kilometre 40 metre. Hı-hı. 40 metre kilometrede ifade edilir. Kilometrede ifade etmek için 13 kilometreden bizim işimiz olmaz. Üste gel yazık. 40 metre kilometre çevirmek için, metreli kilometre çevirmek için yamine, burada 100 yazmışım, 100 istik min olmalıydı. Yamine bölmeliyik ya da sıfırdan binde bire vurmalıyık. Sıfırdan binde bire vura da bilerek, yamine böle de bilerek. İkisi aynı neye gelesi? İlk sıfırdan binde bire vura. Sıfırdan binde bire vurduğumuz zaman tabii ki biz böyle bir rahat üsul demiştik. Böyle bir rahat üsulumuz ondan ibaretti ki biz sadece 1'i 40'a vururuz. 1'i 40'a vurduğumuz zaman tabii ki 40 olasıdır. Ve virgülden sonra 3 rakamımız var gördüğümüz gibi. Virgülden sonra 3 rakamımız varsa hasile de bizde virgülden sonra 3 rakam olasıdır. Yani tamdan sonra 3 rakamımız var ve tamdan sonra 3 rakam olasıdır. O zaman 3 rakamı bitirmeliyiz. Onun için 1, 2, 3 virgül koyduk. Tabii ki boşuna virgül koyabilmediğine göre bir daha da 0 tam alabiliriz. 13 tamın üzerinde 0 tam, bu 0'ın da manası olmaz. 0 tam bizde 4 alab eləsək, cevap olasıdır. 13 tam %4 kilometre. Böyle bir cevap alırız. Beşinci tapşırıqda artma sırasıyla düzündür. Artma sırasıyla düzmek için biz eyni ölçü vahidlerine getirmeliyik həmin tapşırığımızı. Həmin tapşırıqda məncə eyni ölçü vahidindədir birinci tapşırığımız. Yox, bir dənə kilometrimiz var. Həmin kilometri biz təbii ki metrə çevirmek için minə vurarıq. Sonra beşinci tapşırığın ikincisində hamısı eyni ölçü vahididir. Sadəcə bəziləri adi kəsirdir, bəziləri isə onluq kəsirdir. Biz demişdik ki, adi və ya onluq kəsiri qarışıq olduğu zaman müqayisə etmək üçün ya onluq kəsirə çevirərik, ya da adi kəsirə çevirərik hamısını. Burada çox güman ki, onluq kəsirə çevirmək sizin üçün daha rahat olasıdır. Çünki cəmi 2 dənə adi kəsirimiz var. Biri %3-dür, onu 0-dan %3 kimi götürə bilərsiniz. Digəri isə 5-də 2-dir. 5-də 2 olansa sürət məxərcini 2-yə vursaq, onda 4 alasınız. Onda 4 isə 0-dan onda 4 olaraq, yəni onluq kəsirə çevirə bilərsiniz və çox rahat şəkildə müqayisə edə bilərsiniz. Şərh bölümünü açıq buraxacağım. Əgər kiminsə belə bir qaranlıq qalan sualı varsa, təbii ki ünvanlaya bilər və qaranlıq qalan tapşırıqlarda sizə köməklik göstəriləcəkdir. Bir daha şagirdlərimiz bu tapşırıqların hamısını yazsın. Bilmədikləri qaranlıq qalan bir məqam varsa suallarını ünvanlaya bilərlər.